Prezident İlham Əliyevin sərəncamına əsasən Natiq Səlimoğlu Qasımova Azərbaycanın milli qəhrəmanı adı verilməsinə əlaqədar onun anası Qasımova Dursun Əsgər qızına prezident təqaüdü təyin edilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Bildirilib ki, nazirlik tərəfindən şəhid milli qəhrəmanın anasına elektron sistem üzərindən avtomatik olaraq milli qəhrəmanların ailələri üçün nəzərdə tutulan aylıq təqaüdün təyinatı aparılıb.